danışıram, əgər danışıramsa. Sənin kimi gedib Lefortovada satılıb Moskvada Kraçovdan aldığım pulları Saxlanın. Var yox. Çünki mənim Şərəfsizin oğlusan da, şərəfsizin nəvəsisən də, sənin babanın Bursa işlədiyin taxtlar ortada. Kimə danışırsan? Səndən binamusum yox. Sənin babanın Rusun canişin olmuyor ha. Mənim? Mənim babam dərzi olub. Tüm nəslin kökün elə satqın olur. Kökdən binamus olub. Mənim babam dərzi olub. Ha, bu fahişə nereden gətirsin? Fahişə özlüksə sənin nəslindir. Təmas müəllim, yekunlaşdırın. Sənin kimi ermənilər, parlamentarlar müraciət eləmişdi Azərbaycan parlamentinə. 56 deputat Madura Sırağa gətirib verirsə, bilmirdin o vaxt sən onu. Niyə açmırdınız? Biləyim. Niyə var yoxu sənə? Niyə açmırdın? Mən sənə vermişim, ay eşşək. Ay ermən, eşşək sənin baban. Mən sənə verməmişim. Heyvan oğlu heyvan. Heyvan sənsən, heyvan olsun, köpək olsun. Mən sənə verməmişim. Olsun, ləhmlə. Sənin beqeyrət, beqeyrət. Sənin kişiliyin çatmaz daşma, ona görə gəlmirsən. Uğraş.